medyada da savaş açılar. Pulunu hardan almışdı? Mamam işlədiyi pulu mənə verədi şaxlamağa. 100 manat, o 100 manatla idarə elədim. 21 gün 100 manatla idarə elədim. Nəyi? Qaşınca, haha, 3 gün işlədim. Yaşı qəbul vaxtı qurtarmışdı deyə çıxartdılar. Hündürdən danış qızım. Danışa bilmirəm. Qıza nə soğukdur. Döyülmüşsən. Çünki sən özündə deyilsən, öyə? Zərbə almışam. Necə? Zərbə almışam? Can. Kim sənə o zərbəni vurur? Tanımıram. Necə yəni, necə oldu ki o? Bir oğlan idi. Bir oğlan idi, aha. Harada gördü səni? Meşə parkında. Boynuna vurub səni? Nəyinə vurdu səni? Bilmirəm. Gecə neçə idi saat? 2-3 olardı. Gecə 2-3 olardı. Blokdaydın yoxsa küçədə? Blokda. Blokda, bir blokda oturmuşdun. Üzüklərini əlimdən aldı. Üzüklərini sənin boynundan vurdu və üzüklərinə, üzüklər əlində idi. Əlindən aldı, aha. Bir də 50 manat pulumu. 50 manat pulunu da aldı. Neçə gün öncə bu oldu? Bir həftə bunu aldı. Bir həftə, elə ondan bu vəziyyətdə sən, hə? Qaydanım məni çox döyürdü. Niyə döyürdü qızım? Hər dəfə deyirdi şəhəli. Atam verib, biz şəhər işləmirdik. Atam o yanda döydü, qaynəmin yanında. Bəs ərin, o olmayan ərin? Orada. O da döyürdü. Orada içən adam idi, çox içən adam idi. İçib səni döyürdü. Qaynəməcək vurdu yanımda. Dedi, qız məktəbə gedər, oğlunca deyil, gəlsək görsün. Nənə dedi ki, qız məktəbə gedəndə oğlan gəlib götürsün. Aha, sən də gedirdin məktəbə. Məktəbə gedəndə oğlan gəldi götürdüm. Mamam razı döyürdü mən getməyimə. Qaynım deyil, iş görmürdü. Mən o bankalarına qədər bağladım. Qızının cəhizinə qədər töktüm. Hər işini gör, onun nəvəsinə qədər mən baxırdım. Onun, nəvəsinə də sən, nökər alıb da səni. Onun qız nəvəsi onun yanında qalır. Onu mənim yanımda qovub gedir. Onu elə baxırdım. Yəni, qaynım telefonda bir səs öyrətdim. Bir adama belə səs atmışdı ki, mən anarım qızını xoş günlə gətirməmişəm. Onu əzab verəcəm. Əzab verəcəm. Anarın qızını elə belə evimə gətirməmişəm. Gətirməmişəm. Əzab verəcəm. Anarın o sözlərinə görə gətmişəm. Qaynım məni döydü. Qonşular əlindən aldı. Nənəmin yanına gəldim. Əmim də biraz çığır, bağır, öydən qoyladı. Əmin, həmən o burada gəlib özünü öldürən əmi. Ay Allah, dəhşət. Bana pis-pis sözlər dedi. Həmən o əmi. Bu əmin burada ağlayırdı, öldürürdü. Yalan mı? Çox sözlər deyil, hamısı yalandı. O gecə saat 2-də məni yola turlayan adamdı. Aa, Şəmkirdən Bakıya kiminlə gəldin? Tək gəldin. Gəldin, hara getdin? Düyərliyə gəldin. Bakıda yerə mindim. 20 yanvarda düşdüm. Elə 20 yanvarda da fırlandım. Bir həftə. Polisə nə vaxt gəldin? Polisə bir çıcır olar. O xidmətçi arvat vardı, o verdi. Yoxsa mən getməmişdim polisə. Aa, səni həmən o... O verdi, mən polisə getməmişdim. Təmizlikçi qadın tərəfdən göndərildin. Və sonra oradan necə qaçdın? Sənin valideynlərini çağırmışdılar. Necə oldu qaçdın? Çöldə gözləyirdim. Neçə şartlardan gözlədim. Gələn yox idi, gedən yox idi. Mənə heç nə deyən yox idi. Mən də çıxdım oradan. Küçələrdə gəzirdin. Əsasən o ərazilərdə idin. 3 gün oradaydım. 3 gün oralarda fırlandım. İş axtardım, ev axtardım. Tapanmadım.